Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram və ümid edirəm ki, yaxşısınız. Hal-hazırda sizlərlə çox maraqlı bir video çəkirəm. Bu video nəsə bir neçə dəfə çəkmişdim, sadəcə bu dəfə daha geniş şəkildə, daha yəni geniş bir üsulla sizlərə izah etmək istəyirəm. Ümumiyyətlə, danışıq dilinin inkişaf etdirilməsi bir çox yollardan keçir. Danışıq üçün birinci ideya lazımdır, söz ehtiyatı lazımdır, müəyyən cümlə quruluşlar lazımdır və bunların bir yerdə apara biləcəyi sizə maraqlı bir metodika verəcəm. Bəs bu nədir? Daxil oluruq YouTube'a. Məsələn, YouTube'da hər hansı bir xəbərdir. Əgər level'ınız çox yüksək deyilsə, bunu yox. Ortadan biraz yuxarısa, bunu edə bilərsiniz. Deyək ki, bir xəbəri götürdünüz. Amma level'ınız aşağı olsa belə, siz başqa videolar götürə bilərsiniz. Məsələn, Britaniyada tələbələr. 2-3 dəqiqəli videolar. Məsələn, bu video 8 dəqiqədir. Məsələn, bunu 4 dəqiqəsini edə bilərsiniz bir gündə. Qoşursunuz videonu. Baxın, dediyim kimi eləyin. Dediyim kimi normativi qoruyun. Çünki dediyim kimi etməsəz inkişaf olmayacaq. 4 dəqiqəsən baxdınız, sonra videoda yadda qalanları Azərbaycan dilində bir vərəqə yazırsınız. Bir vərəqə. Və vərəqə yazdıqdan sonra başlayırsınız həmin Azərbaycan dilində, necə deyərlər, vərəqə yazdığınızı başlayırsınız tərcümə eləməyə. Yəni, orada dediyi eyni cümlələri yazmayın. Yəni, ümumi yadda qalanı. Sonra tərcümə eləyirsiniz və tərcümə elədikdən sonra biz neyəcəyik? Tərcümə eləyən zaman əlbəttə ki, bizim bilmədiyimiz sözlər çıxacaq, bilmədiyimiz cümlə strukturalar çıxacaq, o zaman biz internetdən kömək almalıyıq. Və bunu eləyəndən sonra neyəcəksiniz? Çox rahat şəkildə artıq yazdınız, elədiniz. Başlayırsınız onu öz beynimizdə öyrənməyə, əzbərdən, öz yazdığınız yəni bir problem deyil. Və dəfələrlə ən azı o 4 dəqiqəli videonu 10 dəfə, 15 dəfə, 20 dəfə danışın. Və 1-2 gün sonra baxacaqsınız ki, beyniniz artıq ingiliscə düşünür. İdeyalar problem deyil. Sözlər yada düşür. Çünki bu metod unudulan sözlərin hamısını yada salır. Yəni, dediyim formatda etsəniz, qısa bir zamanda həqiqətən də inkişafı əldə etmiş olacaqsınız. Şablon, o metodikalar deyirlər, ha, ad çəkmirəm burada. O metodikalar boşdur. Ən yaxşı metod isə məncə budur. Çox sağ olun.